mənim qəbuluma gələn şəxs öz orqanının funksiyası haqda tam məlumatlı geçsin. Cinsi yaxınlıq zamanı hansı qoruculardan istifadə etmək? Bəs doktor xanım, mən öz atamın evləndiyi xanımı ilə yaxınlıq edirəm. Prostat qalıb qıraqda, yekə-yekə kişilər zəng eləyirlər, yazırlar, səs atırlar, başlayıblar ki... Dilbər xanım, işiniz gərəyi çox pasiyentlərlə görüşürsünüz, çox insanlarla ünsiyyətdə olursunuz. Ən çox sizə psixoloji hansı problemlə müraciət edirlər? Əsasən, ailə problemləri ilə gəlirlər. Bəs doktor xanım, mən öz atamın yeni yəni evləndiyi xanımı ilə yaxınlıq edirəm belə. Bunu necə edək ki, mən öz arvadımla, öz həyat yoldaşımla o həzzi alım? Nəsə, bax, belə şeylər çox olur, yəni çox sizin belə, bu məsələni sizdən necə həll eləməyinizi istəyirdi? İstəyirdi güya səbəbini öyrənməyə ki, bunun səbəbi nədir? Niyə mən bu yaxın ailədə olan yaxın qadına bu hisslərimi keçirirəm? Güya psixoloji məndən yardım istəyirdi. Və açıq aşkar da səs atır, yəni gözləmir ki, sən buna hə deyəsən, yox deyəsən, yəni qəbul edirəm, etmirəm. Birbaşa səs atırlar görürsünüz. Yəni, qadının şəkillərini atır mənim WhatsApp-ıma müxtəlif formalarda. Yəni, bu çox bir ədəb, çox belə, necə deyim, həyansız bir... Bəs onda bu məsələni necə həll edəcəksiniz, Dilbər xanım? Mən belə qərar verdim ki, bir kitab yazım bu haqda. Ona cavabı ümumilikdə cəmiyyətə verəcəksiniz. Bəli, çünki belə şeylər çox olur. Ata-qız münasibətləri həddindən artıq çoxdur. Sadəcə bu barədə çox susurlar, danışmırlar. Ona görə də mən kitabı Doğma Günahlar, orada qız uşağı belə əlini tutub dodaqlarına sus. Çünki bu o qədər doğmadır ki, bu günahı heç kimə açıb demək olmur. Yəni, həmin qızların çoxsunun həyatı dağılır, çox sözünə intihar edir. Nə bilim, atadan uşaq dünyaya gətirirlər. Bu dəhşətli bir hallardır. Yəni, çox müraciətlər olur bu haqda. Övlad, valideyn arasında olan konfliktlə gəlirlər. Bu dəfə çox vaxtı valideyn öz uşağından şikayət edir. Deyir, onun psixoloji problemləri var, həkim. Onu qaydayasan. Amma ayrı-ayrılıqda danışanda görürəm ki, övladda bir problem yoxdur. Adətən valideyn... Şikayət olunan yaş həddi neçədir uşaqda? Təxminən. Yeni yetmə dövrləri. Ən çox yeni yetmə dövrləri və ondan sonraki yaşlar. Valideynin bu yeni yetmə dövrünü tanımamağından, bu dövrdə necə davranmaq lazım olduğu barəsində bilgisiz olmağından irəli gələ bilərmi? Sadəcə sual kimi yarandı. Bəli, bəli. Çox, belə deyək, maarifləməyə ehtiyacı var ümumiyyətlə bizim insanların. Çünki yeni yetmə psixologiyası tamam başqadır. Bizim yaşadığımız dövr başqadır. Bizim valideynlərimizin doğulduğu dövr başqadır. Orada tamam başqa bir qiymətli dəyərlər var. Amma indi dünya başqalaşıb, hər şey dəyişib. Və təbii ki, övlad düşünür ki, valideyn onu başa düşmür. Valideyn də deyir ki, övlad mən istəyən kimi deyil. Dəyər demişkən bir məsələ gəldi ağlıma. Siz onlara müəyyən bir təlqinlər edirsiniz, müəyyən bir istiqamətlər verirsiniz. Buna öz dəyərlərinizi də qatırsınızmı? Ki, mənim düşüncəm də belədir, mənim mental düşüncəm. Yoxsa ancaq elə professionallığı nəzərə alıb təlimatlar verirsiniz, istiqamət verirsiniz, bilirsiniz, müalicə edirsiniz? Mənim ümumiyyətlə pasiyentlərə, belə deyək, münasibətim tam fərqlidir. Burada mənim öz mental dəyərlərim rol oynamır və yaxud mənim nəsə istəyim rol oynamır və nəyisə kimisə dəyişməyə çalışmıram. Mən həqiqəti insanlara çatdıram. Bu, o həqiqətdir ki, mən keçən il 16 adda kitab yazdım. Orada bunları hər kitabda açıqlamışam. 16 adda necə yəni? Yəni, 16 kitab yazdım. 16 kitab yazmışsınız, bir il ərzində. 16 kitab, bəli, bir il ərzində. Bir il ərzində 16 kitab yazıb, Dilbər xanım. Burada, mən... O kitablardan var burada, gətirmişsiniz? Yox, unutdum gətirməyə, amma... Olur, yazıçılarda olur belə şeylər, buyurun. yəni, o həqiqətlər ki, mən insanlara çatdırmaq istəyirəm, həmin o kitablarda hiss vermişəm. Mən elmi ədəbiyyata gətirmişəm, amma elə dildə yazmışam ki, onu hər kəs oxuyub başa düşsün. Bu hansı həqiqətdir? Mən həkiməm, yəni mən ilkin olaraq
tibb universitetini bitirmişəm. Amma gördüm ki, insanı müalicə etmək çox çətindir və tibbin özü də nə qədər irəliləsə də deyir ki, filan xəstəliyin müalicəsi yoxdur, sən ömürlük bu dərmanı içməlisən. Və beləliklə, mən tutdum bioloji təbabətə. Fikirləşdim ki, insan bioloji bir varlıqdır, yəqin ki, onu bioloji olaraq bizim müalicə etmək. Müalicə yaxşısı olur, bəli, yəni, bitər məsələn. Amma gördüm ki, yox, bu da məni qani etmədi və mən üst tutdum parapsixologiya. Parapsixologiya nə deməkdir? Yəni, insanın ruhu. Və parapsixologiyanı mən öyrəndikcə anladım ki, sən demə birinci buradan başlamalıyıq, birinci parapsixologiyadan başlamalıyıq, sonra keçməliyik bioloji təbabətə, ondan sonra keçməliyik qərb təbabətinə. Mən bir dənə məsələni qeyd edib dəqiqləşdirmək istəyirəm. Valideynlər yeniyetmə uşaqları ilə bağlı müraciət edəndə, misal çəkə bilərsiniz hansı mövzuda soruşmaq istəyirlər, öyrənmək istəyirlər, nəyi qəbul eləmirlər ki, yox səhv bizdə deyil, ondadır? Bir misal həyat təcrübənizdə. Adətən valideynlər istəyirlər ki, uşaqlarını özləri həyatıncə görürsə, nəyi edə bilməyibsə, onu öz uşaqlarına elətdirsinlər. Və çox böyük bir qorxu var bunlarda ki, onun uşağı barədə nə deyərlər? Başqaları birdən görər ki, onun uşağı fərasətsizdir, savadsızdır. Ya bir şəxsi məsələləri olur. Təbii ki, konfidensiallıq qorunur, ad çəkməyəcək ki biz. Məsəl üçün, bir valideyn müraciət edib, nə şikayət edib? Misal üçün, adi bir şey deyəcəm. Bir ana şikayət edir ki, mənim oğlum mənə hələ qorxu gəlir. Mənimlə heç cür yola getmir, mənə nifrət edir. Onun psixoloji problemləri var. Mən onu aparmışam psixiatra. Müəyyən psixotrop maddələr istifadə edib, amma yenə də heç cürə düzəlmir bu uşaq. Narkotik istifadə edir. Günü-gündən agresivləşir və s. Gəlin, mənə kömək edin. Və mən olub ki, lap problem olan ailəyə getmişəm. Yəni, deyib ki, gəlmir, övladım gəlmir, siz gəlin. Gedib ayrıca danışdırmışam, övlad da, anan da, görmüşəm ki, problem övladda deyilmiş, anadaymış. Burada məsələ nə idi? Biraz gülməli olacaq. Deməli, həyat evində yaşayırlar. Ana, üzr istəyirəm, hamamdan çıxanda qətvə bürünür, çıxır həyətdə, öz paltarlarını asır. O da qonşular tərəfindən təbii ki, görünür. Və oğlu da buna etiraz edir ki, ay ana, bu halda həyətdə dayanma. Ana da buna etiraz edir ki, mən özüm bilərəm, sən mənim işimə qarışma. Sən mənim övladımsan, mən sənin övladın deyiləm ki, sən mənə yol göstərirsən. Və beləliklə, bunların arasında konflikt yaranır, mübahisə yaranır. Oğlan o həddə çatır ki, anaya az qalır, əl qaldırsın. Yəni, ana burada anlaya bilmir ki, onun etdiyi hərəkət qeyri-etikdir və artıq yetkinləşmiş böyük oğlun hislərinə toxunur. Bu belə. Məsələn, necə həll elədiniz bəs? Anaya bunu başa saldım. Başa düşdüm. Məncə, başa düşdüm. Neçə seansa? Mən adətən bir seansa bitirirəm məsələləri. Onda nə qazanırsınız siz? Mənim məqsədim qazanmaq deyil ki, o qədər. Yəni, elə olsaydı, çox şeyim olardı. Belə doktorlar da var deməli, məqsədi qazanmaq olmayan doktorlar da var. Pulu halal qazanmaq lazımdır. Yəni, su qatmaq lazımdır vəziyyətdə. Mən də uzada bilərəm, illərlə gəlib gedərlər. Amma mənim bəs nüfuzum, bəs mənim vicdanım hanı? Əgər mən bunu bir seansa həll edə bilirəmsə, yox, lazım olarsa iki seansa da gələ bilərlər. Üç seans da gələ bilər. O da yenə də onun pasientin özündən asılıdır. Adətən, bir də görürsünüz ki, çox vaxt müəllim ailələrində belə problemli yaşanır. Olur ki, görürsünüz, laf əvvəlləri keçmişdə biz eşidirdik ki, deyirlər, həkimin uşağı xəstə olar, müəllimin uşağı tərbiyəsiz. Belə bir atalar misalı var idi. Mən hər dəfə bu haqda düşünürdüm ki, misal üçün, mən həkiməm, mənim uşaqlarım xəstə deyil. Mən onları elə böyütmüşəm ki, heç vaxt onlara iynə dərman vurulmayıb. Niyə? Bu yalan sözdür. Və müəllim, yəni, burada bu pedagogdur, yəni, bu daha yaxşı bilir uşaq psixologiyasını, niyə uşağı tərbiyəsiz olur? Əslində, bu belə deyil, mən sizə deyim. Müəllim öz peşəsini evdə özündən kənarlaşdıra bilmir. Analıq vəzifəsi ilə birlikdə həm də müəlliməli gedir. Müəllimə nədir? Mən deyəndir. Mənim istəklərim həyata keçirilməlidir, mən düzünü bilirəm. Və mənim övladım, mən müəlliməm, pedagogam deyənə nümunə olmalıdır bütün digər uşaqlara. Onun barədə mənə bir problem yaranmamalıdır, şikayət gəlməməlidir ki, mənim başım aşağı olmasın. Və uşağın ruhi halı nəzərə alınmır. Ümumiyyətlə, bizim insanlar unudurlar ki, onlar ata-ana, bioloji ata-ana olsa da ruhla tamamilə başqa-başqa bir insanlardır. Valideyn də övlad seçir.
Yəni övlad həmin o ruh bədənə, ana bətninə daxil olmamışdan öncə atanı da, ananı da özü seçir. Onun fikrincə yaxşıdırsa da özü seçib, pisdirsə də özü seçib. Yaxşıdırsa deməli, yəni uyğun gəlirlərsə bir-birlərinə, deməli keçmiş ömürlərində bunlar dost olublar. Yox, əgər bir-birinə uyğun gəlmirlərsə, konfliktlər varsa ortalıqda, deməli bunlar düşmən olublar. Və bu bədənlərində onlar bir-birini sevməli və bağışlamağı öyrənməlidirlər. Bu onlar üçün bir təcrübədir. Bu bədənlərində deyəndə hansı bədənləri var? Yəni indiki yaşadığı bədəndən söhbət gedir. Yəni başqa bədəndə ola bilər. Bəli, başqa ömürləri də var. Bunu parapsixologiya elmi öyrədir. Dilbər xanım, verilişimizin bu məqamında sponsorumuza yer ayırmaq istəyirəm. Freres mağazasına yaxınlaşaraq müxtəlif növ geyimlər əldə edə bilərsiniz. Qeyd edeyim ki, Freres bir Azərbaycan markasıdır. Ünvan isə 28 may metrosu yaxınlığı Puşkin küçəsi 13 A-da yerləşir. Freres bir Azərbaycan markası. Mənə maraqlı olan məsələ daha çox cəmiyyətdə olan məsələlərdən, problemlərdən şikayətçi olursunuz. Yəni, bir vətəndaş olaraq, bir həkim olaraq öz hüququnuzdan, belə deyək, sizə verilən bu vətəndaş hüququndan, həkim hüququndan bir haqqınızdan istifadə edərək fikirlər bildirirsiniz ki, bu belə olmasın. Amma bunu bəzən olur ki, çox belə aqressiya ilə bildirirsiniz. Yəqin ki, çox dərindən təsir etdiyinə görədir. Bu həmin məsələnin həqiqətən düzəlməyi üçün edilən atılan addımlardır, yoxsa sadəcə aqressiyanı soyutmaq üçün baş verir? Yox, yox. Mən qətiyyən aqressiv olaraq status yazmıram. Sadəcə sözlərim o qədər kəskin olur. O qədər dəqiq olur ki, düz kökünə işləyir məsələnin. İnsanlara elə gəlir ki, mən onu hansısa böyük bir aqressiya ilə yazmışam. Mən istəyirəm bunu özümdə bir qədər tərbiyələndirim. Bir dəfə mən Talih Yüzbəyova dedim ki, həkimlər barədə çox yaxşı gülməli bir video çəkmişdi çoxdanla. Mən çox güldüm ona. Ona dedim ki, çox maraqlı çəkmişsiniz, amma pasiyentlər haqqında da çəkin, də ədalətli olsun. Yəni, siz ancaq həkimləri gülünc vəziyyətə qoyursunuz, amma həkimlər danışsa, ki, onların qarşısına hansı düşüncə ilə, hansı vəziyyətdə kimlər gəlir, o daha gülməli olar. Elə o çəkilməmişdən qabaq mən ona bir Talih Yüzbəyovu salamlayırıq buradan və biz onu da podkast Bakuda görmək istəyirik təcili ilə qonaq ismində. Elə ona bir ssenari köməkliyi eləyək, hansı cür pasiyentlər gəlir ki, Dilbər xanımın yanına onlar çəkilməlidir? Deyəcəm. O mənə nə cavab verdi? Mən dedi ki, siz də deyirsiniz, çox yaxşı deyirsiniz. Yəni, sözünüzü yumorla ola bilsin ki, çatdırırsa. Amma siz həqiqəti yaş əski kimi insanın üzünə çırpırsınız. Mən isə yumuşaq deyirəm. Yəni, mən pambıqla kəsirəm. Bu, belə bir söz işlətdi. Və çox razılaşdım onunla. Düşündüm ki, bu həqiqəti söyləyir. Doğrudan da belədir. Mən sizə deyim, pasiyentlər müxtəlif olur. Və əksəriyyəti, ümumiyyətlə, heç orqanını tanımır. Təsəvvürsə gətirirsiniz, yəni insan o qədər öz orqanizminə, öz bədəninə laqeyddir ki, o heç öz orqanını tanımır və orqanın funksiyasını bilmir. Düşünür ki, həkim var, mən bunu niyə öyrənməliyəm ki? Həkim var, mən gedəcəm, içki içəcəm, narkotikdən istifadə edəcəm, aptekdən həkimsiz gedib dərman alacam, TikTokdan baxacam, aha, orada müxtəlif məsləhətlər verirlər. Daha düşünmür ki... YouTube-dan baxacaq. Hə, yəni, ona da çox etirazlarımı bildirirəm öz TikTok səhifəmdə. Orada da çox kəskin danışıram, istər-istəməz. Çünki insanların canı mənim üçün elə belə bir şey deyil. Mən can məsələsinə çox diqqətli yanaşıram və çox böyük bir məsuliyyət hiss edirəm. Tanımırlar, yəni neynirlər, məsəl üçün, orqanını tanımır. Hə, tanımır. Problemi arada yaradır bu tanımamaq. Yəni, misal üçün, mən deyirəm ki, insan öz əlamətlərini deyir, məndə bu şikayətlər var, filan var. Mən deyirəm ki, sizin qaraciyərinizdə problem var. Deyir, yox, mənim qaraciyərimdə problem yoxdur. Deyirəm, qaraciyər harada yerləşir? Fikirləşir ki, qaraciyər harada yerləşir? Bilmir ki, qaraciyər harada yerləşir. Misal üçün, deyir, böyrəyim ağrıyır, amma tamam başqa bir yeri göstərir. Yəni, o bilmir ki, o ağrıyan yeri o deyil. Və çox vaxtı da istəmirlər həkimdən həqiqəti eşitməyə. Bu da var. Sağalmaq istəməyən xəstələr var. Gəlsin həkimlər, gəzirlər. Hərədən bir resept götürürlər, getdi. Dərmanı bir gün içir, deyir ki, mən sağalmadım, bu mənə təsir göstərmədi. Yəni, belə şeylər çoxdur. Və yaxud da, yəni, gülməli hadisələr də olur, doğrusu. Yəni, dərmanı qəbulundan söhbət gedir.
Yəni başa salırsan da. Düzgün qəbul eləmirdilər onu. Başa salırsan, çünki şəxsən mən mənim ağlıma gəldi. Bir pasiyentə saat yarım vaxt sərf edirəm. Hı-hı. Saat yarım. Heç bir həkim bir pasiyentə saat yarım vaxt sərf etmir. 10 dəqiqə uzağı. Hı-hı. Bunu içdin, bunu etdin, get. Mən saat yarım o insanla söhbət edirəm. Onu bütün həm ruhi halını, həm psixi halını, həm fiziki halını, problemlərini araşdırıram, onunla söhbət etdikcə gətirdiyim müayinə kağızlarına baxıram və onun xəstəliyi barədə ona tam məlumat verirəm. Mənim məqsədim nədir? Mənim qəbuluma gələn şəxs öz xəstəliyi, öz orqanının funksiyası haqda tam məlumatlı geçsin ki, TikTok-da, Instagram-da, orada, burada gəl-gəl deyən reklamlara inanmasınlar. Aldanır, dərman aldanmasınlar, əlbəttə ki. Bir də mən çox heyfsilənirəm, bilirsiniz nəyə? İnsanlar çox sadə, adi bir gigiyena qaydalarını bilmirlər. Cinsi yaxınlıq zamanı hansı qoruculardan istifadə etmək və yaxud hansı xəstəliklər yarana bilər? Misal üçün, ona nə əməl etmirlər, nə öyrənmək istəmirlər. Ümumiyyətlə, bu haqda sular. Qadın həkim ümumiyyətlə danışarsa, bir nə bilim, bomba kimi partlayır. Sizə bir şey deyim. Deməli, prostat vəzi haqda danışdım öz səhifəmdə. Sadəcə prostat vəzi adını çəkdim. Bu orqandır. Bütün orqanlar kimi prostat vəzi də bir orqandır. Kişi orqanizmində çox vacib bir rol oynayır. Sadəcə bir kəlmə dedim ki, prostat vəzi kimyəvi maddələri qəbul etmir. Çünki yaradan elə yaradıb ki, bu nəsil artırma orqanına aiddir deyənə. Ora ancaq və ancaq siz bioloji maddələrlə təsir göstərə bilərsiniz və müalicənizi də belə edə bilərsiniz. Əgər suallarınız, müalicə barədə suallarınız olarsa, mənə WhatsApp nömrəyə yazın. Mən sizə çox onun təbii müalicə qaydasını deyəcəm. Siz təsəvvürsə gətirin ki, bəlkə bir ay mənim telefonum az qaldı partlaya. Nə üçün? Prostat qalıb qıraqda, yekə-yekə kişilər zəng eləyirlər, yazırlar, səs atırlar, başlayıblar ki, siz cinsi zəiflik, məndə filan-filan problemlər var, belə utanmadan, bir çəkinmədən, bir nə bilim, bir ay bilmədən. Ay bala, mən deyirəm ki, prostat vəzini müalicə. Siz isə tamam başqa yönə aparırsınız bunu. Yəni, sizin düşüncəniz yoxdurmu? Siz anlaya bilmirsiniz, düşünə bilmirsiniz. Ay kişi, əgər sən bu qadının xoşuna gəlmək istəyirsənsə, sənin bir ağlın yetməlidir ki, heç olmasa, sən o atdığın səsdə öz o çatmayan cəhətlərini deməyəsən, heç olmasa. Və yaxud da 70 yaşında, ay kişi, sən zəng eləyirsən, deyirsən ki, mən pəhləvanam, mənim heç bir problemim yoxdur, nə bilim, qadınları əlcək kimi dəyişirəm bu yaşımda, nə əlaqəsi var? Mənim dediyim sözlə, sizin dediyinizin nə əlaqəsi var? Ay insana, ay cəmatlar, sizin abrınız yoxdurmu, sizin həyanız yoxdurmu, sizin evinizdə həyat yoldaşınız yoxdurmu, qızınız yoxdurmu? Mən ən çox bu barədə çox kəskin çıxışlar edirəm. Ən qəribə, belə deyək də, indi məsələ cinsi mövzulara gəlib çıxdı. Ən qəribə müraciət növü hansı olub, qeyd eləyə bilərsiniz, zəhmət olmasa? Qəribə deməzdim, həyatsız deyərdim, abırsız deyərdim, daha o necə deyim ki, yəni. Yəni, özü də cavanlar qalıb qıraqda, yaşlı insanlar düşüb ortaya, siz ondan da danışın. Mən həciyəm. Birinci başlayır, salam, mən həciyəm. Mən bilirsiniz necə belə mənim qəhrəmanlıqlarım var filan. Nə əlaqəsi var həkimlə bunun? Nə əlaqəsi var? Həcinin buna nə aidiyyatı var? Bilirsiniz, mən sizdən soruşmaq istədiyim, yəni ən qəribə müraciət mövzusu nə olub həkimə, dilbər doktora? Qəribə deməzdim, amma yol verilməz məsələlərlə müraciətlər ediblər mənə. Yol verilməz yəni? Ailə daxili incest münasibətlərdən söhbət gedir ki, hansı ki məni məcbur etdi, mən doğma günahlar kitabımı yazdım. Hətta buna da mənə bir qəbahət kimi baxdılar ki, sən utanmırsan, bu nə kitabda yazmışsan. Sizin bu yaxınlarda toxunduğunuz bir mövzu var idi, uşaqlarda əxlaq normaları ilə bağlı valideynlərin düzgün istiqamət verməsi və uşaqlara olan günahların düzgün tərbiyə olunması, uşaqların günahlarından doğan
problemlərin, öz başlanğından doğan problemlərin həll olunması ilə bağlı. Bu mövzuda sizin üçün prioritet şeylər nədir, məsələlər nədir? Bu mövzuda sizin üçün dəyərli olan məsələlər nədir? Məsələn, uşaqlar hansı qırmızı xətləri qorumalıdırlar, özləri anlamalıdırlar? Uşağı gətirdilər sizin yanınıza. Həqiqətən də problem uşaqdadır. Biz bayaqları valideynlə danışdıq. Həqiqətən də problem uşaqdadır. O uşaqda necə dil tapmaq mümkün olur? Onun yaşına enmək, yoxsa necə? Bütün hallarda problem valideyndədir. Problem uşaqda heç vaxt olmur. Çünki yenə də deyirəm, mənim fərqim nədir digər psixoloqlardan, parapsixoloqlardan, nə bilim, həkimlərdən. Yəni, heç kimi mən aşağılamaq fikrim yoxdur, mən fərqimizi göstərirəm. Mən ruh həkimiyəm, mən qəlb həkimiyəm. Mən əsasən insanların ruhuna baxıram və onun istəklərini doğru düzgün yönləndirirəm. İstər uşaq olsun, istər böyük olsun. Əgər o uşaqdırsa, orada problem yalnız valideyndədir. Valideyn o ruhla dil tapa bilmir, uşağını dinləmək istəmir. Uşaq isə valideynin hakimiyyəti altındadır, onun baskısı altındadır. Yəni, hələ ki, fiziki olaraq dözür, amma mənəvi olaraq dözə bilmir. Və bir qədər gəlib böyüdükcə, hətta körpə yaşlarında da olur bu. Yəni, elə bir aqressiya göstərirlər ki, valideynə. Elə bir təpki edirlər ki, şantaj edir az qalır valideyni. Yəni, idarə etməyə çalışırlar valideyni. Yenə də burada valideyndə də problem, uşaqda deyil. Uşağa düzgün münasibət yoxdursa, uşağı ya tərbiyə edə bilməyəcəklər, ya uşaq onları idarə edəcək, ya bunlar uşağı çox həddən artıq idarə edərək baskı göstərəcək, onun ruhuna baskı göstərəcək. Ruhuya baskı varsa uşaq xəstələnəcək. Əgər deyə bilmirsə, onda 5-ci çakra, yəni Vishuddha bağlı olacaq, energetik mərkəz bloklanacaq, mədəsində problemlər yaranacaq, sinəsində, ağciyərlərində problemlər yaranacaq və onu həkimlərə aparacaqlar ki, müalicəyə. Yəni, daha bu saydığınız problemlər, bioloji problemlər nəyisə deməməyə görə yaranır bəli, insanda. Bəli, psixosomatika var. Xəstəliklərin psixosomatikası var. Aydındır. O, niyə o əlaqəsi var ki? Yəni, o deyə bilmədiyi sözün mədə ilə nə əlaqəsi var ki? Mədə bizim üçüncü çakramızdır, yəni energetik mərkəzimizdir, dünyaya baxışımızdır. Dünyanı qəbullanmağımız və iradəmiz deməkdir. Əgər valideyn uşağın iradəsini sındırırsa, özünə tabe edirsə, uşaq susmağa məcbursa, onun iki energetik mərkəzi bağlanacaq. Hı-hı. Və bundan da əlavə, əgər ürək, yəni dördüncü energetik mərkəzlə bağlansa, o uşaqda artıq xəstəliklər başlayacaq. Psiki də ola bilər, fiziki də ola bilər. Yəni, belə bir şeylər var. Yəni, çox dərin bir elmdir. Sadəcə mən burada iki kəlmə deyirəm. O iki kəlmə böyük suallar yaradır, şübhə yaradır və s. Amma ona görə də mən deyirəm ki, bir pasiyentdən mən bir saat yarım, iki saat mən qəbulumu ona həsr edirəm. Yəni, aydınlaşdırıram çox şeyi. Qeyd etdiniz əvvəldə ki, 16 kitab yazmışsınız. 16 kitab az deyil. Bir il üçün heç az deyil. Onlar bir dənə soruşum, təxminən orta... Onlar bir dənə soruşum, təxminən ortalama səhifəsi neçədir? Haradasa 200... 200 səhifə. 200-dən də çox var. Bir il dayanmadan yazmışsınız. Bəli, mən dayanmadan yazmışam. Həkim işləməmişsiniz həmin dövrdə. Heç kim qəbul etmədi, mən ancaq və ancaq yazdım. Bəli. Yəni, öz qarşıma məqsəd qoymuşdum, özümü yoxluyurdum ki, görüm, bir il ərzində mən neçə kitab yaza bilərəm. Bir məsələ var idi, ölkəmizdə olan yeni heykəllə bağlı. Aha. Çox gözəl heykəldir. Həmin heykəllə bağlı sizin də xüsusi bir yanaşmanız var. İstəyərim, onun yanaşmanı bizim podcast Bakuda da bildirəsiniz, maraqlıdır. Həmin heykələ mən əslində çox normal baxıram. Birincisi, bu incəsənət əsəridir. İncəsənət əsərində də insanı anatomik olaraq yaratmaq daha çətindir, nəinki hansısa bir libasda. Libası yaratmağa nə var ki, hər şeyi örtürsən, relyef verirsən, bitdi, getdi. Amma insanın olduğu kimi yaratmağa o rəssamın, heykəltaraşın anatomik bilikləri lazımdır. Yəni, bir qədər də tibbi bilikləri lazımdır və çox çətin bir işdir. Bir də həmin o incəsənət əsərinə baxışı biz nəzərə ala bilərik. Hər cür baxa bilərik. Əgər bizim niyyətimiz bu işi pisləməkdirsə, biz hər şeydə o nöqsanı tapa bilərik. Yəni, sən əgər bir nöqsan axtarsan, sən o yolda dayanan şlaqbaumada gedib deyə bilərsən ki, burada niyə dayanmısan? Burada dayanma. Yəni, bu sənin mövqeyindir. Amma incəsənət baxımından mən çox normal görürəm o heykəli. Yəni, orada
Məncə bizim mental belə deyək də mentalitetimizi düşünən insanları bir belə deyək heyrətə gətirəcək bir şey yoxdur. Çünki çox arıq, sadə bir qadındır. İdman bədən quruluşuna malik bir qadındır. O heykəldə bir neçə ölkədə var. Şəkilləri çıxarıldı, paylaşıldı ki, həmin formada, həmin öncə sənə nümunəsi var. Bəs bizdə niyə o vəziyyətdir? Bizdə o yəni şeydən yoxdur. Mən öz düşüncəmi deyəcəm. Çünki o niyəsini onlar daha yaxşı bilirlər. Çünki o bizlərdə başqa cür yüksək görmüşsün şəkildə. Bilirəm, hamısında. Onlar bir-birini sanki kopyalayıb, təkrarlayıb. Mən düşünürəm ki, amma gördüm dünənlərin video ki, götürüb aparırlar onu. Deyəsən, qeydirməyə aparırdılar. Deyəsən, insanların nəsə etirazını nəzər aldılar. Deyəsən, qeydirməyə aparırdılar. Nə isə, məncə bunu ona görə etdilər ki, bizdə, bizim insanların düşüncəsində bir sıçrayış olsun. Buna deyirlər elektroşok təsiri. Yəni, psixiatriyada da bundan istifadə edirlər. Çox belə hərəkətli, bu günü deyirlər də xəstələrə. Ruhi xəstələrə göstərir elektroşokla sakitləşdirirlər. O, ondan qorxur daha bir də o etdiyi hərəkətlərə qayıtmır. Başqa cür onun beyninə təsir göstərmək olmur. Mən düşünürəm ki, bəlkə də istəyiblər ki, bizdə də bir elektroşok effekti yaratsınlar ki, yəni, ay cəmada budur. Bir dəfəlik siz anlayın ki, bu belə də ola bilər, bunun bu hissələri də görünə bilər. Ondan neçə il qabaq, mən sizə deyim, 30 il qabaq heç bir lüt maniken yox idi mağazinlərdə. Heç bir kişi qadın alt paltarı da satmırdı ona qalsa. Necə oldu ki, onu qəbullandıq? Amma incəsənət əsərinə böyük bir ajiyataj yarandı ki, yoxlar, bunu bura niyə qoyublar? Onu bizim üçün qoymayıblar ki. Onu gələn qonaqlar üçün qoyublar ki, yəni bu qədər biz inkişaf etmişik, biz geridə qalan adamlar deyilik, mən belə düşünürəm. Amma ona qalsa ondan da gözəl manikinlər, yəni cismini göstərə biləcək, nə bilim, müəyyən bir fikir oyadacaq manikin var ki, paltarsız mağazinlərin qarşısına düzürlər. Ona niyə onda etiraz etmirlər? Geçirlər o mağazin sahibini bir yaxşı döyüsünlər. Deyirsən, bu niyə qoymuşsunuz, siz bizim əxlaqımızı ki, o incəsənət nümunəsi deyil ki, o həmin heykəl qədər realist ola bilməz. Yəni, 30 ildə siz öyrəşmədiniz ki, bu lüt bədənə, belə deyək. İndi öyrəşəndə sonra incəsənət əsərini qoydu? Öyrəşmək də yaxşı deyil, sonra adiləşəcək, adi şeydən də zövq almaq olmur. Demək, Dilbər xanım, son dəqiqələridir verilişimizin. Siz bizim üçün çox dəyərlisiniz. Çox sağ olun, təşəkkür edirəm. Bunu sonda qeyd edeyim. Bu, əvvəldə də belə idi. Nəyi istəyərdiniz ki, bir cümlə olaraq insanlar başa düşsünlər və bu kifayət eləyər? Mən, Dilbər xanım, bu missiyanın yerini yetirdim. Hansı bir dənə o cümləni? Yetər ki, anlasınlar. Mən istəyirəm ki, insanlar həqiqəti öyrənsinlər, özləri haqda olan həqiqəti. Mən istəyirəm ki, insan özünə qayıtsın, özün kimliyini öyrənsin, bilsin. Təşəkkür edirəm sizə. Çox sağ olun. Sizinlə söhbət eləmək xoşdur. Yəni, mən istəyərdim bu söhbət bitməsin, davamlı olsun. Təbii, vaxt bitir artıq verilişimizin. Buyurun, qonaqlar adətən sağollaşır bizdə tamaşaçılarla. Sağollaşın tamaşaçılarla podcast bakımın bu dəfəki buraxılışını bitirək. Mən istəyərdim ki, tamaşaçılar məni özlərinə qəlb həkimi kimi qəbul etsinlər və onları narahat edən illərlə o suallara ki, cavab tapmırlar. Onlara mənə müraciət etməklə həmin o suallarına cavab tapsınlar və həyatları daha yaxşı olsun, daha yüngül olsun, daha şən olsun, daha rəngarəngi olsun, boz yaşamasınlar. Mən bunu arzu edirəm.